Axşamınız xeyir olsun. Efirdə region xəbərlərdə studiyada Əfsanə Mehdiyevadır. Əvvəlcə anonslarla tanış olaq, daha sonra ətraflı. Xocavənd rayonu Üçtəpə adlanan ərazisində ermənilərin tərk etdiyi hərbi mövqələrdən xeyli sayda silah-sursat aşkarlandı. İslam Əməkdaşlıq Təşkilatına üzv ölkələrdən olan bir qrup gənc Gəncəyə səfər etdi. Beyləqanda şəhid ailəsi üzvləri və qazilər üçün tibbi aksiya keçirildi. Nazirlər Kabineti xüsusi karantin rejimində bəzi məhdudiyyətləri aradan qaldırdı. Yenilik şənlikləri ilə bağlı da qaydalar müəyyənləşdi. Yevlax sakinləri yeni ili təmiz şəhərlə qarşılayacaq. Necə? Region xəbərlərindən biləcəksiniz. İndi isə daha ətraflı. İslam Əməkdaşlıq Təşkilatına üzv ölkələrdən olan bir qrup gənc Gəncəyə səfər eləyib. Səfər İslam Əməkdaşlıq Təşkilatı Gənclər Forumunun Avrasiya üzrə regional mərkəzi tərəfindən İnsan Haqları Günü münasibəti ilə təşkil olunub. Qonaqlar 44 günlük vətən müharibəsi dönəmində Ermənistan silahlı qüvvələrinin Gəncə şəhərinə endirdikləri raket zərbələri nəticəsində dağılan ərazilərə baxıblar. Onlara erməni terroru nəticəsində şəhid olan mülki şəxslər və şəhərin infrastrukturuna dəyən ziyanla bağlı məlumat verilib. Qonaqlar səfər çərçivəsində dünya şöhrətli şair Nizami Gəncəvinin məqbərəsini də ziyarət ediblər. Haqq savaşında biz daim Azərbaycanın yanında olmuşuq. Burada gördüklərim isə məni çox məyus etdi. Mülki əhaliyə qarşı törədilən bu cinayət qəbul edilməzdi. Mən burada gördüklərimi ölkəmdə ictimaiyyətə çatdırıb insanlarımızı məlumatlandıracağım. Bu kədəri Azərbaycanlı qardaş və bacılarımla bölüşürəm. Bütün bunlara baxmayaraq, müharibə dönəmində Gəncə əhalisinin mərdiyinə də çox heyran qaldım. 10 dekabr İnsan Haqları Günü kimi qeyd olunur. Bura gəlişimizin də məqsədi müharibə zamanı terrordan əziyyət çəkən insanların haqq səsini dünyaya çatdırmaqdır. Gəncə şəhərində ilk dəfə diskussiya şəraitində İslam Əməkdaşlıq Təşkilatına üzv olan gənclərlə bir yerdə insan hüquqlarını müzakirə eləyəcəyik. Burada hər bir ölkə öz ölkəsində olan insan hüquqlarına bağlı məsələləri işıqlandıracaqlar, qeyd edəcəklər və qəbul olunmuş qərarlar gələn ilki bizim fəaliyyət proqramımızda daxil olacaqdır. Buraxılışımızı Gəncə ilə bağlı xəbərlə davam edirik. Bu şəhərdə 2-ci Qarabağ müharibəsi iştirakçılarının asudə vaxtlarının təşkili və motivasiya düşərgəsi adlı layihə həyata keçirilir. Layihənin məqsədi peşəkar təlimçilərin iştirakı ilə treninqlər, psixoloji dəstək təlimləri və tanınmış simaların iştirakı ilə motivasiya xarakterli görüşlər keçirməklə gənc qazilərin asudə vaxtlarının səmərəli təşkilinə şərait yaratmaqdır. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Sosial Xidmətlər Agentliyinin keçirdiyi layihənin İştirakçıları müharibə zamanı Gəncəyə atılan raket zərbələri nəticəsində raketlərin düşdüyü ərazidə də olublar. Biz onları qanlı yerdə qoymadıq. Biz torpaqlarımızı neçə ildən sonra işğaldan azad elədik. Bu, hər bir Azərbaycanın, hər bir kişinin borcuydu ki, bu torpaqları azad eləmək. Bu yaxınlarda bizim növbəti düşərgəmizlə planlaşdırılır Lənkəran rayonu üçün və bu silsilə olaraq davam etdirməyi planlaşdırılır. 30 illik işğalda olan ərazilərin azad olunması ilə bütün problemlər geridə qalmadı. İndi əsas məsələlərdən biri bu ərazilərin mina və digər partlayıcı vasitələrdən təmizlənməsi və erməni hərbi birləşmələrinin geri çəkilərkən atdıqları silah-sursatın yığılmasıdır. Bunun üçün Daxili İşlər Orqanlarının əməkdaşları zəruri tədbirlər yerinə yetirirlər. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan verilən məlumata görə, Laçın rayon polis şöbəsinin əməkdaşlarına təhkim olunmuş Xocavənd rayonunun Üçtəpə adlanan ərazisində tərk edilmiş hərbi mövqelərdən xeyli silah-sursat toplanıb. Ötən bir ilə yaxın müddətdə Laçın rayon polis şöbəsinin əməkdaşları tərəfindən 13 pulemyot, 3 avtomat, 3 tüfəng və 3 qumbaratın 30 əl qumbarası, 1 muha və 1 iqla, 1 minaatan qurğusu, 80 qumbaratan mərmisi, 93 sandıq, 13200 müxtəlif çaplı patron, 105 tank və piyada əleyhinə mina, eyni zamanda 6 digər partlayıcı vasitə aşkar edilərək adiyyatı üzrə təhvil verilib. Bu istiqamətdə tədbirlər davam etdirilir. Erməniləri silahlarını qoyub qaçmağa vadar eləyən oğullar var. Onların bəziləri qazidir, bəziləri şəhid. Hər buraxılışımızda bu ali məqamın nümayəndələrindən danışırıq. Danışırıq ki, ayaq basdığımız torpağın qazi canı, şəhid qanı ilə bütövləşdiyini daha dərindən anlayaq. Məsələn, indi Səid Əbilovdan danışacağıq. Cəmi 26 yaşı var idi. Ömrünün gənclik dönəmindən cavanlığına keçməyə macal belə tapmamışdı. Amma vətənini qorumağa macal da tapdı, cəsarətdə.
Səid Ədilov Bərdənin Cəyərli kəndində dünyaya göz açmışdı. 26 yaşında isə su qovuşanda dünyaya əbədi olaraq gözünü yumur. Elə arzusu da bu idi. Valideynləri onu vətənə məhəbbət hissi ilə böyütmüşdülər. Səid müharibəyə könüllü getmişdi. Arzusunda olduğu Qarabağı azad etməyə. Ailənin tək oğlan övladı idi. Demək, iradəsi möhkəm olduğu kimi vətənə sevgisi də böyüymüş. Dən getdi, gülə-gülə, sevinə-sevinə, hər telefonunda danışanda, bizlə əlaqə yaradanda da, ana, narahat olma, hər şey yaxşıdır, biz qələbə çalacaq, hər şey yaxşıdır. Mən o kəlmələri fəxr edirəm, fəxr edirəm ki, mən Səidin anasıyam. 26 yaşlı Səid müharibənin ilk günündən ön cəbhədə olub. Döyüşlərə Tərtər istiqamətindən başlayıb. Suqovuşan qəsəbəsinin işğaldan azad olunmasında iştirak edib. Oktyabr ayının 10-da itkin düşdüyü xəbəri gəlir. Yalnız 63 gün sonra, dekabrın 2-sində Səid Ədilovun nəşi tapılaraq ailəsinə təhvil verilir. Çox cəsur, çox qürurlu, çox belə mərdcəsinə, igidcəsinə, yəni döyüşlərdə iştirak eləyib. Qəhrəmancasına şəhid olmuşdu. Yəni çox, nətər deyim, qürur verici bir hissi var idi onun. Yəni həvəs verici, yoldaşlarına dayanmadan irəli, yəni bu torpaq almalıyıq, alın ləkəmizi silməliyik. Mən onu təəssüf edirəm ki, həqiqətən mən onun kimi igid, bir mərd, tərbiyəli bir oğlu tanımamışam həqiqətən. Orada tanıdım, az tanıdım, amma həqiqətən çox qeyrətli oğul, çox mərd oğul idi. Səid Ədilov keçdiyi qısa, amma şərəfli döyüş yolunda seçilməyi bacarıb. O döyüş yoldaşlarının xatirələrində qəhrəman, qorxmaz, məğrur bir döyüşçü kimi yaşayır. Səid subay idi. Ondan geriyə xatirə olaraq gülümsədiyi fotoşəkillər, qəhrəmanlığı, bütövləşən Azərbaycan və bir də şəhid adlı məqamı qalıb. Artıq bir ildir ki, mənim oğlum aramızda yoxdur. Buna baxmayaraq, çox qürur vericidir. Bir ildir ki, azad olunmuş torpaqlarımız var. Millətimiz firavan yaşayır. Elimiz, obamız bu işdən qürur duyur. Və mən də əlbəttə ki, başqa şəhid atalar kimi bu işdən qürur duyuram ki, mənim oğlum bu torpaqların alınmasında iştirak edibdir. Buna mən çox qürur duyuram ki, mənim oğlumun da payı var o torpaqların alınmasında. Şəhid Çavuş Səid Ədilov qarşıya qoyulan tapşırıqları şərəflə yerinə yetirdiyinə, döyüş meydanında şücaət göstərdiyinə görə dövlət başçısının sərəncamları ilə ölümündən sonra vətən uğrunda və Suqovuşanın azad olunmasına görə medalları ilə təltif olunub. Elnur Tofiq, Elmin İsfəndiyarov, Lalə Məmmədova, ASTV Xəbər. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhid ailələrinə diqqət, qayğı hər birimizin borcudur. Bu dəfə borcumuzu Beyləqan rayon mərkəzi xəstəxanasında qismən ödəməyə çalışdıq. Xəstəxanada şəhid və qazi ailələrinin üzvləri üçün tibbi aksiya keçirilib. Müayinələri Bakıdan gedən 35 könüllü həkim aparıb. Vətən yolunda canlarından keçərək şəhidli zirvəsinə ucalan qəhrəmanlarımızın xatirəsi daim əziz tutulur. Onların ailə üzvlərinin, eləcə də qazilərin qayğıları diqqətdə saxlanılır. Regional İnkişaf İctimai Birliyinin Azərbaycan Könüllü Həkimlər Asosiasiyası və Azərbaycan Tibb Universitetinin Onkoloji Klinikası da birgə Beyləqan rayon mərkəzi xəstəxanasında təşkil etdiyi tibbi aksiyada həmin şəxslərə dəstək xarakteri daşıyır. Sağ olsunlar, gəlib bizim ehtiyaclarımızı ödədilər, bizim ailədən keçirirlər. Allah köməklər olsun. Şəkər xəstəsiyəm, şəkərə qarşı maliyyə olmuşam, terapiyyə adiyyələm baxıb, göz həkimlə baxdırmışam, gözümə qarşı dava dərmanlar hamısın, resmin hazırlıq, pulsuz dava dərmanı təminləsinlər. Ona görə dövətdən çox razıyıq. Hamısı qeydiyyətə alındı, o cümlədən dava dərmanını verməyini, bütün maliyyələrdən də hamısı ölkə səviyyəli mütəxəssislərimiz tərəfindən belə deyim də, müayinədən keçirildi. Yəni, çox yüksək səviyyədə Allah ömür versin. Müayinələri təşkil etmək üçün xüsusi portativ aparatlar gətirilib. Həmçinin 98 adda müxtəlif tərkibdə dərman preparatları tədarik olunub. Bu müayinələr nəticəsində, yəni hər hansı bir xəstəliklər aşkarlanarsa, lazımdırsa burada yerində təyinat yazılır, müalicə kursu təyin edilir. Əgər yüksək ixtisaslaşdırılmış tibbi yardıma olan ehtiyacı olan xəstələr isə ixtisaslaşdırılmış müəssisələrə yönləndirir və orada da biz həmin xəstələri müayinə edib, lazım gələrsə cərrahi əməliyyatlarını da planlaşdırırıq.
Mən fürsətdən istifadə edib Heydər Əliyev fondunun rəhbəri Mehriban xanıma bütün həkimlər adından, Azərbaycan Könüllü Həkimlər Assosiasiyası adından öz təşəkkürümü bildirmək istəyirəm. Bu bizim artıq bir üçüncü səfərimizdir. Yəni biz şəhid və qazi ailələrinin regionlarında skrinik aksiya müayinəsi keçirilir. Yəni burada xanımları, kişiləri, uşaqları və ya müraciət edən hər şəxsləri şikayətlərinə görə çeşidləmirik. Bu dərmanları yerindəcə biz xəstələrə təmin etməklə bu müalicəni də təmin etmiş oluruq. Aksiya çərçivəsində Regional İnkişaf İctimai Birliyinin könüllüləri də vətəndaşların qeydiyyatı, növbələrin tənzimlənməsi və digər təşkilatı işlərə dəstək veriblər. Regional İnkişaf İctimai Birliyi olaraq hər zaman şəhid və qazi ailələrinin yanındayıq. Bugünkü müayinə aksiyası da onlar üçün keçirilən növbəti sosial tədbirdir. Torpaqlarımızı düşməndən azad edən qəhrəmanlarımızın ailələrinə diqqət göstərmək hər birimizin şərəfli borcudur. Aksiya çərçivəsindəki Bakıdakı müxtəlif dövlət və özəl xəstəxanalarda çalışan onkoloq, kardioloq, radioloq, terapevt, pediatr, nevroloq, uroloq və digər ixtisaslar üzrə 32 nəfərdən ibarət könüllü həkim heyəti tərəfindən şəhid ailəsi üzvü və qazilərdən ümumilikdə 300 nəfər müayinə olunub, müvafiq müalicə kursları təyin edilib. Bu cür aksiyaların digər regionlarda da təşkili planlaşdırılır. Pərviz İmranoğlu, Samir Oruc, AzTV Xəbər. Buraxılışımıza Nazirlər Kabinetinin xüsusi karantin rejimində bəzi məhdudiyyətləri aradan qaldırması xəbəri ilə davam edirik. Qərara əsasən yeni il bayramı ilə əlaqədar kafe və restoranların iş saatının 2021-ci il 31 dekabr saat 00-dan etibarən 2022-ci il 1 yanvar saat 2-yədək fəaliyyət göstərməsinə icazə verilir. Yeni il bayramı ilə əlaqədar şənlik mərasimləri müəyyən edilmiş mövcud qaydalara, tələblərə və metodiki göstərişlərə uyğun təşkil olunmalıdır. Bundan başqa dekabrın 13-dən etibarən hamam xidmətləri göstərən obyektlərin də fəaliyyəti bərpa edilir. Bu obyektlərin xidmətlərindən yaşı 18-dən aşağı olan şəxslər istisna olmaqla, yalnız COVID-19-a qarşı ən azı 2 doza peyvənd olunmuş və ya COVID-19-dan sağalaraq immunitetə malik olanlar barədə təsdiq edici sənədi olanlar, yaxud COVID-19-a qarşı peyvəndə əks göstərişi müəyyən edən sertifikata malik olan şəxslər istifadə edə bilərlər. Qərara əsasən 2022-ci il fevralın 1-dən etibarən dövlət qurumlarının bütün əməkdaşlarının COVID-19-a qarşı ən azı 2 doza peyvənd olunmaları və ya COVID-19-dan sağalaraq immunitetə malik olmaları barədə təsdiq edici sənədi, yaxud COVID-19-a qarşı peyvəndə əks göstəriş sertifikatının olması da tələb olunacaq. Göygöl rayonunda COVID-19-a qarşı vətəndaşların peyvəndlənməsi prosesi davam etdirilir. İndiyə qədər yaşı 18-dən çox olan sakinlərin 85%-nə 2 doza vaksin vurulur. Bu sır doza üzrə peyvənd olanların da sayı sürətlə artır. Üçüncü dozanı vurdurmuşam, çox rahat hiss edirəm bütün əhalimizə də. Tövsiyə edirəm ki, hamısı gəlsin üçüncü dozanı vurdursun. Heç bir təhlükəsi yoxdur. Yəni, gələcəyimizin sağlamlığı üçün, uşaqlarımızı qorumaq üçün mütləq lazımdır bunu vurdurmaq. Bəli, hazırda koronavirusdan qorunmağın ən etibarlı yolu vaksin vurulmasıdır. Vaksin immuniteti gücləndirmək yolu ilə virusa qarşı müqavimət yaradır, infeksiyanın yayılmasını məhdudlaşdırır, ölüm hallarının qarşısını alır. Nəticədə səhiyyə sisteminin üzərinə düşən yük azalır. Bunu nəzərə alan vətəndaşlar vaksinasiya prosesində mütəşəkkil iştirak etdiklərindən son günlərdə COVID-19-a yoluxma faktlarının sayı da azalır. Üçüncü doza vaksini qəbul elədim, hər şey yaxşıdır. Vətəndaşları da üçüncü doza vaksin vurdurmağa çağırıram. Özümüzü, ailəmizi qoruyaq. Göygöl rayonunda yaşı 18-dən çox olan sakinlərin 85%-i birinci və ikinci doza üzrə peyvənd olunublar. Hazırda təhsil, səhiyyə, bank və digər idarə və müəssisələrdə çalışanlar, eləcə də risk qrupuna aid vətəndaşlar üçüncü, yəni booster doza vurdururlar. Bu dozadan 7000 sakin istifadə edib. Aparılan sol elmi tədqiqat araşdırma nəticəsində məlum olmuşdur ki, yəni qalıcı immunitetin saxlamaq üçün üçüncü doza, booster dozanın vurulması mütləqdir. Və bu səbəblə də bizim keçən ötən ilə baxanda statistik məlumatları artıq bu illəri əhalinin böyük hissəsi, yəni çox miqdarda vaksinasiya olunduğu üçün xəstələrdə ağırlaşmalar qeyd olunmur. Yəni vaksin vurulmuş vətəndaşlarda da yoluxma ola bilər, ancaq onlarda ölüm faktı və yaxud da ki, çox ağırlaşma qeyd olunmur. Göygöldə sakinlər rayon mərkəzi xəstəxanasında peyvənd olunurlar. Xəstəxanada kifayət qədər vaksin ehtiyatı da var. Kənd sakinlərinə vaksin vurulması üçünsə 4 səyyar həkim briqadası fəaliyyət göstərir. Xaliq Qurbanlı, Lalə Məmmədova, AzTV Xəbər.
Yeri gəlmişkən, Nazirlər Kabineti yanında Operativ Qərargahın məlumatına görə bugün vaksin olanların sayı da açıqlanıb. Onu da nəzərinizə çatdırmaq istəyirəm. Belə ki, bir gündə birinci mərhələ üzrə vaksinasiya olanların sayı 3447, ikinci mərhələ üzrə isə vaksin olanların sayı 4198. Booster doza üzrə vaksinasiya olanların sayı isə 24299 nəfər olub. Koronavirusa yolxanların da sayını nəzərinizə çatdıraq. Belə ki, ölkəmizdə koronavirus infeksiyasına 1117 nəfər yoluxma faktı qeydə alınıb, 1581 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. COVID-19-dan həyatını itirənlərin sayı isə təəssüflər olsun ki, 15 nəfərdir. İki ildir ki, digər xəstəliklər, o cümlədən də qrip koronavirus infeksiyasının fonunda sanki kölgədə qalıb. Əslində isə hazırda mövsümlə əlaqədar qrip xəstəliyi geniş yayılıb, xüsusən də uşaqlar arasında. Ötən il karantin rejimi ilə əlaqədar məktəblər distant təhsilə keçdiklərindən bu problem o qədər də görünmürdü. İndi isə koronavirusla qrip üst-üstə düşüb. Əməkdaşlarımız vəziyyəti Sumqayıt məktəblərində araşdırıblar. Bir tərəfdən COVID-19, digər tərəfdən mövsümü qrip hər iki istiqamətdə təhsildə narahatlıqlar yaratmaqda davam edir. Hal-hazırda Sumqayıt məktəblərində mövsümü qriplə əlaqədar şagirdlərin dərsə davamiyyətində zəiflik müşahidə edilir. COVID-lə bağlı isə onlarla siniflər distant təhsilə bağlanıb. Bu məktəblərdən biri də 21 saylı məktəbdir. Burada da eyni vəziyyət yaşanır. 21 saylı məktəb Sumqayıtın qabaqçıl təhsil ocaqlarından biridir. Şəhər üzrə reyting cədvəlində ilk sıralardadır. Amma son günlər koronavirus və qrip tədris prosesi üçün ciddi çətinlik yaradıb. Çünki şagirdlər arasında qripə yolxanlar var. 5 sinif isə koronavirus infeksiyasının yayılmasının qarşısının alınması məqsədi ilə distant təhsilə keçib. Bizim məktəbdə bir ibtidai sinif müəllimi COVID-19 xəstəliyinə tutulmuşdu. Həmin müəllimin öz övladı da həmin məktəbdə oxuduğuna görə 2 sinif bizim karantinə bağlanmışdı, 14 gün müddətində distant təhsilə keçmişdir. Mövcud vəziyyətlə əlaqədar Sumqayıt şəhər təhsil şöbəsində monitoring qrupları yaradılıb. Məktəblərdə karantin qaydalarının qorunmasına, eyni zamanda dərsə davamiyyətə nəzarət edilir. Bununla bağlı valideynlərlə də iş aparılır. Bu xəstəliyin siniflərdə, məktəblərdə daha az yayılması, geniş yayılmasının qarşısını almaq məqsədi ilə xəbərdarlıq ondan ibarətdir ki, əgər hansısa bir halsızlıq, narahatçılıq halları müşahidə olunarsa, övladlarını dərsə buraxmasınlar. Eyni zamanda bu tapşırıq təkcə şagirdlərə deyil, həmçində müəllimlərə verilibdir. Xəstəxanalarda da son vaxtlar qrip xəstəliyi ilə əlaqədar müraciət edən uşaqların sayının artdığını təsdiq etdilər. Həkimlər bunu ilk növbədə mövsümlə əlaqələndirirlər. Digər tərəfdən, uşaqların immun sisteminin zəifləməsi artıq öz təsirini göstərir. Təmaslar çoxaldığına görə kollektivdə toplum şəkildə uşaqların əlaqəli şəkildə bir-birlə daha çox ünsiyyətdə olduqlarına görə və sözsüz ki, immunitetin də bir neçə il əvvəl aşağı düşdüyünə görə bu xəstəliklərin yoluxma tempi həddindən artıq yüksəlir. Öskürək, burun axması, tənəffüsün çətinləşməsi və bir çox digər şikayətlərlə, iştahsızlıq, halsızlıq kimi hallarla həkimlərə müraciət edirlər. Qriplə əlaqədar burun axır, asqırır. Ona görə gətirmişəm. Məktəblərdə çox yayılıb uşaqlar arasında. Müəllimə tapşırır ki, uşaqları məktəbə gətirməyin də, xəstə uşaqlar məktəbə gəlməsin. İnfeksiyon xəstəliklərin qarşısının alınması üçün təhsil ocaqlarında tədbirlər görülür. Məktəbə daxil olarkən müəllim və şagirdlərin temperaturu ölçülür. Hərarət yüksək olanda uyğun addımlar atılır. Reallıq belədir ki, indiki halda özünüzü və övladınızı həm koronavirusdan, həm də qripdən qorumalısınız. Qeysər İman, Rövşən Ağalarov, Seymur Məmmədov, ASTV Xəbər. İndi təqdim edəcəyimiz sujetimiz daha çox fermerləri maraqlandırır. Belə ki, heyvandarlıq təsərrüfatınızı yaxud əkin sahənizi sığortalamaqla mümkün risklərdən ziyana düşmədən çıxmaq imkanınız var. Necə sujetdən biləcəksiniz? Hər şey bir neçə ay əvvəl fermer Ədalət Əskərovun Tovuz rayonunun Alakol kəndində təsərrüfatındakı sütlük cins inəkləri 3 illiyə sığortalaması ilə başlayıb. Bir neçə gün əvvəl inəklərdən birində xəstəlik aşkar ediləndə isə sığorta müqaviləsi üzrə prosedurlar işə düşüb. Aqrar sığorta fonduna müraciətdən sonra müstəqil aqrar sığorta ekspertləri təsərrüfata gələrək heyvanın vəziyyətini öyrənib, məcburi kəsmə verilməsini qərar alıblar. İnəyin qiyməti 5955 manat olduğundan 10% azad olma məbləği çıxılaraq fermerin bank hesabına 5360 manat köçürülüb. Heyvanlarımız sığortalandı. İndi gəldi bu ilin avqust ayında heyvanımızın bebeği niktobakteriyoz xəstəliyindən xəstələndi.
Sığortada inandık sığorta. Sığortada 5332 manat pul ödənildi. Bundan sonra da çalışacağız ki, bağımızı, təsərrüfatımızı hamısını sığortalandırır. Ədalət Əskərov 2020-ci ilin noyabrından fəaliyyətə başlayan dövlət dəstəkli aqrar sığortadan istifadə edən yüzlərlə fermerdən biridir. Aqrar sığorta qaydalarına əsasən onlar sığorta haqqının 50%-ni özləri, qalan 50%-ni isə dövlət ödəyib. Ötən bir il ərzində baş verən sığorta hadisələrinə görə isə həmin fermerlərə ümumilikdə 105 bin manatdan artıq ödəniş edilib. Ümumiyyətlə, aqrar sığortanın həm heyvandarlıq, həm bitkiçilik, həm də bağlısı təsərrüfatları üçün nəzərdə tutulub və onun əsas məqsədi həm dövlətin bu sahəyə yatırdığı investisiya, həm də fermerlərin, təsərrüfatların bu sahəyə yatırdığı investisiyanı qorumaqdır. Hazırda aqrar sığorta vasitəsilə südlük, inək və camışlar sığortalanır. Amma yaxın vaxtlarda həm sığortalanan heyvanların, həm də risklərin siyasi genişləndiriləcək. Yalnız südlük deyil, ətlik, qara mal, eləcə də xırda boynuzlu heyvanlar, keçi və qoyun təsərrüfatları da sığortalanacaq. Siyahıya daha 27-si əlavə olunmaqla sığortalanan bitkilərin sayı isə 41-ə çatdırılacaq. Alman Mədnəbiyev, Alidə Fərhadqızı, ASTV Xəbər. Bugün Yevlaqda təmiz şəhərlə yeni ili qarşılayaq devizi altında iməcilik keçirilib. Şəhərin prospekt küçələri, eyni zamanda səkilər təmizlənib, işıq dirəkləri, məhəccərlər, vitrin və reklam lövhələri yuyulub. Koronavirus infeksiyasının yayılmasının qarşısını almaq üçün parklar, əhalinin sıx toplaşdıqları digər ərazilər, eləcə də yaşayış binalarının girişləri, zibil qutularının ətrafı dezinfeksiya olunub. Bu işdə Kommunal Xidmət, Gigiyena və Epidemiologiya Mərkəzinin əməkdaşları ilə yanaşı şəhər sakinləri də yaxın iştirak ediblər. Ümumi şəhər iməciliyi çərçivəsində yaşıllaşdırma işləri də görülüb. Müxtəlif ərazilərdə 1000 gül kolu və 300-dən artıq həmişə yaşıl ağac tingi əkilib. Mütəmadi olaraq bu tədbirlər davam edəcək və şəhərimizdə o dediyim kimi sanitar təmizliyin yüksək səviyyə çatmasına nail olmağa çalışacağıq. Və mən buradan çağırış edərdim ki, şəhər sakinlərimizin hamısına ki, məişət tullantılarla bağlı biraz ehtiyatlı davranaq. Yəni, hara gəldi, biz onu atmayaq. Azərbaycan Gənclər Fondunun dəstəyi İrəli İctimai Birliyinin təşkilatçılığı ilə həyata keçirilən İz Gənclər düşərgəsi yekunlaşıb. Düşərgənin yekunu ilə bağlı Lənkəranda keçirilən tədbirdə bildirilib ki, əsas məqsəd gənclərimizə Azərbaycanın dövlətçilik tarixi və mədəniyyəti, eləcə də elm və ordu quruculuğu barədə məlumat verməkdir. Buna əlavə iştirakçılarla tanınmış şəxslərin görüşü və şəhərin tarixi məkanlarına ekskursiyalar da təşkil olunub. Layihə çərçivəsində intellektual oyunlar, eləcə də atıcılıq idman növü üzrə yarışda keçirilib. Hansı şeylərə burada keçirilir və bir gənclərlə bunlar 5 gün ərzində bu müxtəlif təlimlər, görüşlər, tədbirlər həyata keçirilib. Görkəmli dövlət xadimləri ilə müzakirələr təşkil olunub. Simulyasiyalar təşkil olunub. Gənclər tariximizin səhifələrini varaqlayıblar, canlandırıblar müxtəlif praktiki sessiyalarda. Bundan sonra da tədbirlərimiz davam edəcək. Buraxılışımızın sonunda sabah olan hava məlumatını təqdim edirik. Rayonlarda sabah arabir yağış yağacağı gözlənilir. Bəzi şərq rayonlarında isə intensiv olacağı ehtimalı var. Ayrı-ayrı yerlərdə duman da olacaq. Şərq küləyi əsəcək, arabir güclənəcək. Havanın temperaturunun gecə 4-8, gündüz 10-15 dərəcə isti. Dağlarda gecə 0-3 dərəcə şaxta, gündüz 3-7 dərəcə isti olacağı gözlənilir. Region xəbərlərini izlədiniz bugünə və bu həftəyə təqdim edəcəklərimiz bu qədər idi. Salamat qalın.